But swear, till I'm only gonna dream it up. Who said that the murder and serve to be my friend? No more he can and beaming on the dream when he says nobody be dreaming. Oh, he has done a new thing and a shared dream. You can't avoid it. I've been flooded in your district. The ballistic thing. Azal Olimpik adlanan dövrdən belə Cəfəzlə qarşılaşıb. Cəfəzin indi ikinci qol vurmaq üçün şansı Orxan Əliyev. Robert Omega imkan vermədi. Top meydanına Treba Mitrović za Jojića, ponovo lopta kod Mitrovića, još jedan put Jojić, Jojić želeo da prebaci tu loptu do Šćepovića, nije to dozvolio on. Serginho Renan. Top irəli vurur. Serginho Noruz Məmmədov düşündü. Serginho məsəl indi topu Noruz ötürə bilər. Noruzun zərbə meydançasına göndərdiyi top yaxın küncdə Robert Omega. Aqil Məmmədov da topa çıxdı. Qılmaq mümkün olmadı. Qapı qarşısına göndərilən top hava mübarizəsi. Hakim bildirir ki, bir məlumatı nəzərinizdə çatdırmalı tamaşaçılar, bu hücumu izləyin, qapı qarşısına gələn top burada çox yaxşı oynadı. Medalçılarına aydınlıq gətirəcək, çempionatdan aşağı liqaya yuvalanacaq, komanda da bəlli olacaq. Son 7 oyunda Azal fərqi aradan qaldırıb. Son pillədən qurtulmağa çalışır. Bunda bir şey yox. Jača Jojić šalje loptu ka Šćepoviću, međutim odlično se tamo snašao i odlično intervenisao. Omega koji je sjajan meč odigrao ovde protiv Crvene zvezde.